Hamıya salam, mən Güliyə Mexra, səhifəmə xoş gəlmisiniz. Mən bugün mətbəximdə özümün də çox sevdiyim bir yeməyi sizlərlə paylaşacağam. Həmişə hazırlayıram, sizə də məsləhət görürəm. Həm ləzzətlidir, həm də ucuz, tez başa gələn bir yeməkdir. Bunun üçün bizə lazım olacaq orta böyüklüyündə olan kartof və soğan, sarımsaq, zövqə görə, amma sarımsaqdan çox dadlı olur. Xoşladığınız ədviyyatlar ola bilər. Mən bugün sar köhdən istifadə etdim. Kərəyağı bir paçka. Zövqə görə göy göyərti, sevdiyiniz göylərdən istifadə edə bilərsiniz. Mən bugün şüyüddən istifadə edəcəm. Və əlbəttə ki, zövqə görə duz. İndi isə keçək hazırlanma qaydasına. Yekə bir ləyən götürürsünüz. Kartofu soyuruq, yuyuruq, amma doğramırıq. Bizə kartof diri-diri lazımdır. Və sonra soğanı iki yerə bölürük. Halqa şəklində doğrayırıq, yəni uzun-uzun. Onsuz da yeməyin içində əziləcəklər, heç də bilinməyəcəklər. Bu qayda da doğrayırıq. Və əlimizlə də ayırırıq bir-birlərini. Sarımsağı isə götürüb xırda-xırda doğrayırıq. Sarımsağı doğradıqdan sonra şüyütü də xırda-xırda doğrayırıq. Sevdiyiniz, xoşladığınız göydən istifadə edə bilərsiniz. Artıq bütün ərzaqları doğradıq. İndi isə kərəyağını bir qaba əlavə edib, asta xodda əridirik. Əritdikdən sonra üzərinə ədviyyatlardan əlavə edirik. Zövqə görə duz. Və doğradığımız göyü əlavə edirik. Yaxşı-yaxşı qarışdırırıq. Artıq kənarda saxlayırıq. Sonra isə kartoşkanı duzlayırıq. Çəngəllə bir-iki yerindən, yəni deşik aça bilərsiniz ki, kartof tez pişsin, amma əgər tələsmirsinizsə, öz-özünə də pişəcək. Qarışdırırıq və kənarda biraz saxladırıq. Sonra da üzərinə əritdiyimiz yağdan əlavə edirik. Əvvəlcədən qızdırılmış 180 dərəcəli sobada hardasa 1 saat bişiririk. Budur, yaxşı-yaxşı qarışdırdıq. İndi isə mətbəx kağızı ilə pişirəcəyimiz qabı örtürük, yəni falqa ilə. Sonra isə mətbəx cığarası tapırıq, yəni cığara bərk olmalıdır ki, içərisində isti olarkən əriməsin. Kartoşkanı cığaranın içərinə doldurub ağzını yaxşı-yaxşı bağlayırıq. Bir-iki yerindən yer açırıq ki, içərisinə də hava getsin və içərisi də tez pişsin. Beləcə. Artıq sobamız da qızıbdır. Kartuşkanı yerləşdiririk və 1 saat bişiririk 180 dərəcədə. Budur artıq bizim çox ləzzətli yeməyimiz də hazırdır. İnandırım ki, çox dadlıdır. Özünüz də gördünüz, sadə bir, adicə bir yeməkdir, amma çox ləzzətlidir. Kartof çox gözəl bişir, yup-yumşaq olur. Yəni, yedikcə adam yemək istəyir. Sarımsağın, soğanın dadı isə başqa bir dad qatır yeməyə. Baxın, necə də yup-yumşaqdır kartoflar. Yəni, çəngəl vurmamış əzilirlər. İsti-isti süfrəyə verəndə daha da ləzzətlidir. Bu yeməyin böyründə pendir də yaxşı gedir, pendirlə də yiyə bilərsiniz. Bugünlük bu qədər, reseptimi bəyəndiniz də kanalıma abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın.